Qarabağda bərpa işləri ilə paralel məhz orada yaşayanlar üçün və digər vətəndaşlarımız üçün elə yeni iş imkanları da yaradılır və nəzər alsaq ki, bugün Qarabağda bərpa quruculuq işləri həyata keçirilir. Müəyyən xidmət sahələri artıq fəaliyyət göstərməyə başlayıb. Burada deməli elə nə qədər o fəaliyyət sahəsi genişlənirsə, bir o qədər də yeni iş imkanları yaradılır. Bəs bu iş imkanları işğaldan azad olunmuş ərazilərdə iş imkanları hansı sahələrə əhatə eləyir? Elə bu mövzunu araşdırmışıq. Bəli, və maraqlıdır ki, həmin ərazilərdə hansı peşə sahiblərinə daha çox ehtiyac var? Əgər belə bir fikriniz varsa, o istiqamətdə bir karyera qurmaq istəyirsinizsə, doğma Qarabağımızın o abadlaşmasında, dirçəlməsində orada fəaliyyət göstərən şirkətlər var. Məhz müxtəlif sahələrdə məhz bu işə bir növ tövbə vermək istəyirsinizsə, o zaman ekrana yaxın əyləşin. Elə sıradakı sujetimiz Qarabağdakı iş imkanları ilə bağlı dəyərli tamaşaçılar izləyək. Hazırda Laçın rayonu, Zəngilan rayonunun Ağalı kəndi, Füzuli şəhəri, Cəbrayıl rayonu, Şuşa şəhəri, Xankəndi əraziləri üzrə aktiv vakansiya və iş imkanları mövcuddur. Vətəndaşlarımız Dövlət Məşğulluq Agentliyində yaradılan vakansiya bankına daxil ola, orada yerləşdirilən boş iş yerləri arasındakı işğaldan azad olunan əraziləri üzrə vakansiyalarla tanış ola və seçim edə bilərlər. Ərazilər ümumi olaraq biz iki istiqamətə baxa bilərik. Köç etmiş və köç etməsi planlanan ərazilər üzrə. Köç etmiş ərazilərdə artıq vətəndaşlarımızın məskunlaşdığını nəzərə alaraq bütün istiqamətlərdə, köç olmuş ərazilərdə bütün ərazilərimiz üzrə demək olar ki, vakansiya bankında vakansiyalarımız mövcuddur. Köç etmiş, yəni hansı ki tikinti, quruculuq, bərpa işləri davam edən ərazilərdə isə bu bütün hansı ərazilərdə quruculuq, bərpa işləri varsa, həmin ərazilərdə də tikinti sektoru ilə əlaqədar boş yerləri barədə məlumatlar vakansiya bankında mütəmadi olaraq bizdə işə götürənlər tərəfindən daxil edilir və bu nəticəsində də regional məşğulluq filialları tərəfindən işlə təminat prosesi həyata keçirilir. Vakansiya bankında işi təklif edən şirkət, vakansiya tələbləri, iş rejimi, əmək haqqı və digər məlumatlarla ətraflı tanış olmaq mümkündür. Namizədlərin öz CV-lərini yönləndirə bilmələri üçün elektron mail ünvanı yaradılıb və həmin bölmədə qeyd edilib. Vətəndaşlar ilk növbədə bizim işğaldan azad edilmiş ərazilərdə də fəaliyyət göstərən xidmət şöbələrimiz var. Bura Zəngilan rayon Afalı kəndində olan filialımızı, xidmət şöbəmizi və Laçın şəhərində olan xidmət şöbəmizi göstərə bilərik. Bizim məşğulluq imkanlarının qiymətləndirməyimiz bir bölməmiz vardır ki, vətəndaş hansı ki Dövlət Məşğulluq Agentliyinin yerli qurumlarına və ya DOST mərkəzlərinə yaxınlaşan şəhərin vətəndaşla ilk növbədə məşğulluq imkanlarının qiymətləndirmə prosesi aparılır. Həmin prosesdə vətəndaşa ümumi olan suallardan biri də işğaldan azad edilmiş ərazilərdə çalışmaq istəyirdinizmi? Vətəndaşın istədiyi müsbət olduğu təqdirdə, vakansiyanın tərəflərinə cavab verdiyi təqdirdə vətəndaşın işə götürmə yönləndirməsi tərəfimizdən aparılır və bu istiqamətdə də işlə təminat prosesi həyata keçirilir. Vakansiyalar üzrə tələblər və əmək haqqı işə götürən tərəfindən tənzimlənir. Təklif olunan əmək haqqları isə vəzifəyə görə dəyişir. Nilufər Səlim, Emin Tağıyev, Tələ Səhər.